Bir daha hamınızı salamlayıram. Bugün mən Əlizadə Ləman, 156 nömrəli məktəbin ingilis dili müəllimi. Sizinlə bu görüşü moderatorluğunu həyata keçirəcəm. Bu görüşümüzdə e, bir elektron alətdən danışacağıq. Bilirsiniz ki, rəqəmsal məktəbdə artıq bir çox alətlər şagirdlər və müəllimlərin istifadəsinə verilib. Onlardan biri də Canva-dır. Bu haqda məlumatı bizə 156 nömrəli məktəbin ingilis dili müəllimi Muradova Aygün çatdıracaq. Buyurun, söz sizdədir. Salam, əziz müəllimlər və şagirdlər, xoş gördük hamınızı. Bu günləri Rəqəmsal Yay Məktəbinin ilk günüdür, ilk onlayn dərsidir. Bu münasibətlə hamını təbrik eləyirəm və hər bir kəsə uğurlar arzulayıram. Qeydiyyatdan keçdiyiniz və bizə qoşulduğunuz üçün ayrıca təşəkkür edirəm. Rəqəmsal Yay Məktəbimizin məqsədini bildirmək istəyirəm. Bizim məqsədimiz rəqəmsal məktəb platformasında olan yeniliklərlə, oradakı yeni proqramlarla, onların istifadəsi qaydaları ilə bizim müəllimlərimizi və şagirdlərimizi tanış etməkdir. Və məlumat üçün həmçinin onu da bildirim ki, sizə təqdim olunan proqramların hər biri əslində ödənişli olsa da, bunlar sizə pro versiyada, yəni professional versiyada heç bir ödənişsiz təklif olunur. Və məncə bu fürsəti əldən qaçırmaq olmaz. Bugün bizim ilk dərsimizdə biz sizə Canva aləti barəsində danışmaq istəyirik. Canva aləti ilə indicə biz sorğu keçirdik və sorğuda iştirak eləyənlərin bir çoxu tanış olmadığını bildirdi. Amma tanış olanlar da biz yəni faiz nisbəti ilə müşahidə etdik və bu çox sevindirici bir haldır. Və mən bildirim ki, Canva aləti möhtəşəm bir alətdir və bir neçə gün bundan əvvəl təqdimatı olundu rəqəmsal məktəb platformasında və siz onun geniş imkanlarından istifadə edə bilərsiniz. Canva alətində biz nələr edə bilərik? Canva alətində biz təqdimatlar hazırlaya bilərik, posterlar hazırlaya bilərik, infoqrafiyalar hazırlaya bilərik, süni intellekt proqramından orada istifadə edə bilərik. Müəllimlər, şagirdlər üçün iş vərəqləri və sair, yəni en qədər vizual materiallar hazırlayıb təqdim edə bilərlər. Həmçinin şagirdlər də müəllimin verdiyi tapşırıqları orada çox rahat formada deməli hazırlayıb müəllimə təqdim edə bilərlər. Gəlin indi keçək platformanın özünə, yəni rəqəmsal məktəbə və mən sizə deməli məlumat verim ki, biz necə keçid edirik. Yəqin ki, hamı mənim ekranımı görür. Ləman müəllimə zəhmət olmasa təsdiqləyərdiniz. Bəli, ekran görünür. Əla. Deməli, digital.edu.az deməli yazıb biz daxil olduq rəqəmsal məktəbin platformasına. Mən ilk öncə müəllimlər üçün izah etmək istəyirəm giriş formasını. Deməli, müəllim kimi daxil oluruq. Həmçinin şagird də öz səhifəsindən bunu ayrıca yenə təkrar, yəni daha rahat izah olsun göstərəcəm. Deməli, müəllim kimi daxil olduq, müəyyən prosedurları keçərək irəli addımlayırıq və rəqəmsal məktəb platformasının ilk səhifəsi bizdə açılır. Deməli, biz daxil oluruq tətbiqlər hissəsindən Canva-ya. Gördüyünüz kimi Canva görünür, yəni onun olduğu hissə və müəllimlər burada dərs materialları, təqdimatlar, qiymətləndirmə resursları, cəlb edici, interaktiv və peşkar formada hazırlaya bilirlər. Keçid edirik, davam et düyməsini sıxırıq və
deməli, daxil oluruq Canva proqramına. Canva proqramı, bayaq da dediyim kimi, çox geniş imkanları olan bir proqramdır. Və biz mütləq, xüsusilə qeyd eləmək istəyirəm ki, biz mütləq rəqəmsal məktəb platformasından Canvaya keçid etməliyik. Niyə? Çünki məhz ödənişsiz versiyanı, professional pro versiyanı biz yalnız o formada istifadə edə biləcəyik. Yox, əgər siz ayrıca brauzerdan canva.com yazıb daxil olsanız, artıq o seçim sizdə olmayacaq. Ona görə mütləq bunu nəzərə almalısınız. Həmçinin bizə suallar verilirdi bu məsələni, yəni bu proqram haqqında danışılanda ki, bəs bəzi müəllimlərin artıq tanışdılar və onların Canva platformalarında, yəni qeydiyyatları var, geniş istifadə edirlər və bir çox onların gördüyü işlər həmin o səhifədədir. Bəs yenidən biz digər bir platformada başlamaq məsələsi, yəni bu bir balaca narahatçılıq yaradırdı. Amma mən indi sizə təqdim etmək istəyirəm ki, siz digər deməli, hesablarınızla da bu platformaya daxil ola bilərsiniz və keçid edə bilərsiniz. Məsələn, mənim gördüyünüz kimi bu rəqəmsal məktəbin mənə verdiyi deməli, qeydiyyatdır. Mən burada gördüyünüz kimi öz e-mailımı yazmışam, şifrəmi yazıb daxil olmuşam. Həmçinin mənim 2 digər deməli, platformada da, yəni bu platformada 2 qeydiyyatım var və orada əvvəldə işləyirdim, yəni oradan istifadə edə bilərəm. Yəni istədiyiniz qədər bura hesablarınızı daxil edə bilərsiniz. Və bir də onu qeyd eləmək istəyirəm xüsusi olaraq ki, gördüyünüz kimi məndə dil ingilis dilindədir. Mən istəyirəm keçid eləyim, deməli, Azərbaycan dilinə. Bunun üçün nə elədim? Şəklimin üzərində düyməni sıxdım. Your account deməli, hissəsinə toxundum. Belə bir səhifə açıldı və burada mən Azərbaycan dilini tətbiq edirəm və dil Azərbaycan dilinə keçir. AI deməli, imkanlarından istifadə edərkən bir qədər Azərbaycan dilində yazılan açar sözləri istənilən nəticəni vermir. Ona görə zəhmət olmasa bunu nəzərə alın ki, müəyyən bir işlər aparanda sizə daha rahat olsun, daha çox imkanlar əldə edəsiniz deyə ingilis dilində deməli, açar sözləri yazmağınız məqsədə uyğundur. Müəllimlər deyə bilər ki, bizim ingilis dili biliyimiz, imkanımız yoxdur. Bunun üçün bəs biz problemlə qarşılaşırıq. Bunu necə edə bilərik? Bunun ən asan yolu rəqəmsal məktəb platformasına keçid edib, yenə öz deməli, səhifənizə keçid edib, həmçinin şagirdlər üçün də bu eynidir. Google Gemini, yəni süni intellekt, Google platformasının təqdim etdiyi süni intellekt proqramından istifadə edə bilərsiniz. Yəni, Azərbaycan dilində bura istənilən cümlələrinizi, açar sözlərinizi yazıb, ingilis dilinə çevrilməsini istəyirsiniz. Proqram sizin üçün süni intellekt çevirir, onu kopyalayıb, deməli, istədiyiniz axtarış hissəsinə qoyub, istədiyiniz formatda, deməli, şablonlar əldə edə bilirsiniz. Canva, deməli, platformasının imkanları bayaq dediyimiz kimi genişdir. Burada təhsillə bağlı ayrıca hissə var. Bunları mən bir-bir deyib üstündən keçəcəm. Çünki bu barədə saatlarla danışmaq olar. Yəni, siz burada görürsünüz ki, hansı imkanları var. Yaxşı olardı ki, yəni siz özünüz araşdırasınız, özünüz baxasınız. Onda insan, yəni, müstəqil öyrənmə bacarığı ilə daha yaxşı öyrənir. İndi mən bugün müəllimlərə və şagirdlərə
yay macərası və yaxud yay tətili bingosu hazırlamağın ən asan yolu barəsində danışacağam. Mən artıq bunu öncədən hazırlamışam. Gördüyünüz kimi burada indi səhifədə daha biraz geniş yaxınlaşdırıram. Müəllimlər üçün yay tətili bingosu. Özünə vaxt ayır, yenilən, inkişaf et. Bu bingo fəaliyyət növü nədir? İlk öncə onu izah edim. Şagirdlərimiz də diqqətlə dinləsinlər, çünki eyni qayda onlara da aiddir. Deməli, belə bir şablon seçirik. İndi göstərəcəm sizə necə seçib istifadə eləmək olar və müəyyən hədəflər yazırıq. Yay tətili boyunca biz etmək istədiyimiz. Bu sizin təbii ki seçiminizə, sizin marağınıza, sizin inkişafınıza, sizin düşüncə tərzinizə, sizin etmək istədiyiniz, qoyduğunuz hədəflərə aid ola bilər. Mən məsələn bunu şablon olaraq etmişəm. Amma siz deməli bu görüşün sonunda tapşırıq alacaqsınız. Bunu Canva alətində siz hazırlamalısınız və Padlet platformasına yerləşdirməlisiniz ki, biz onun qiymətləndirməsini aparaq və sonda bunun nəticəsində yay məktəbinin sonunda siz həm davamlılığa görə, yəni deməli bu görüşlərdə iştirakınıza görə, həm də burada verilən bu tip yüngül tapşırıqların həyata keçirilməsinə görə sertifikat qazanacaqsınız. Yəni bu həm şagirdlər, həm də müəllimlər üçün keçərlidir. Biz Gördüyünüz əl kimi qaldıranlar da görürük. Onlar suallarını çətə yazsalar, biz sonda onlara yaxınlaşacağıq. Aha, bəli, kimin sualı varsa, deməli mesaj bölməsinə yaza bilər və həmçinin də digər deməli sualları da bizə ünvanlaya bilərlər sonradan. Biz onların hamısını böyük məmnuniyyətlə cavablandıracağıq. Və burada gördüyünüz kimi ad və tamamlanma tarixi qoymuşam. Məsələn, bunların müəyyən bir qismini də etmək olar və yaxud hamısını da etmək olar. Yay deməli mövsümü boyu. Yəni əslində burada fərqi etməyəcək ki, siz bunun hamısını tamamlamalısınız yoxsa yox. Yəni əsas odur ki, siz bunu özünüz sərbəst hazırlaya bilərsiniz. Təbii ki, müəllimlər bunu sonradan öz mövzularına uyğun dərslərdə istifadə də edə bilərlər. İndi isə gəlin keçək görək ki, biz necə bunu hazırlaya bilərik. Amma bundan öncə mən istəyirəm şagirdlərə də nümayiş elətdirim ki, şagird kimi biz necə eyni prosedurları həyata keçirib daxil ola bilərik Canva alətinə. Yenə rəqəmsal məktəb səhifəsini, platformasının ilk səhifəsini görürük. Şagird kimi daxil oluruq. Burada istifadəçi adı və şifrəmizi yazırıq. Burada artıq deməli yazılıb bir şagirdin deməli qeydiyyatı, onun səhifəsinə daxil oluruq. Tətbiqlər hissəsində eyni formada Canva'ya keçid edirik. Mən deməli davam et hissəsini toxunmaqla biz keçid edəcəyik ona. Amma məsələ budur ki, mən artıq öz səhifəmi burada deməli açıq saxlamışam deyə mənim səhifəmi açır. Amma siz keçid edəndə artıq sizin öz səhifənizə giriş olacaq. Yəni buna görə narahat olmayın. Hətta istəsəz mən başqa bir brauzerdə də bunu açıb nümayiş etdirə bilərəm. İndi baxaq görək biz bunu necə hazırlayacağıq. Daxil oluruq əsas səhifəyə. Əsas səhifədə məsələn iki kəlmə yazırıq. Bizə nə lazımdır? Bingo lazımdır. Bingo hazırlamaq və yaya aid bir şablon istəyirik deyə deməli
Summer yay bingosu adı altında veririk. Həmçinin biz şablonlar hissəsindən də bunu rahat edə bilərik. Gördüyünüz kimi en qədər bizə seçim verir. Bunlar şablonlardır. Yəni hazır materiallardır. Bunu da kimlərsə hazırlayıbdır və burada təqdim edir. Biz baxırıq, əgər bizim seçimimizə uyğun, yəni bizim zövqümüzə uyğun bir seçim varsa, biz onu istifadə edirik. Məsələn, görürsünüz, burada belə bir variant verir, digər bir variant şəkillərlə verir yalnız, yəni uşaqların yaş həddinə uyğun olaraq daha bəsitləri belə var. Seçim edirik fərdi seçim əsasında. Tutaq ki, deməli, bunu mən seçdim. Düyməyə basanda burada yenidən eyni seçimləri verir. Yenidən bura baxıb seçiminizi dəyişə bilərsiniz. Bu şablonu fərdiləşdirin. Yəni, özümüzə uyğun hazırlamaq üçün toxunduq düyməyə, açıldı bizim üçün. Gördüyünüz kimi buradakı yazılar ingilis dilindədir, fərqlidir. Həmin hazırlayan insanın öz zövqünə əsaslanır, öz seçiminə əsaslanır. Bunu istəyirik biz, deməli, Azərbaycan dilində hazırlayaq. Dəyişdik adı yay Azərbaycan dili şriflərinə keçirəm. Başlığı dəyişdim və indi digər hissələri necə dəyişə bilərəm. Əgər buradakı seçimlər sizə qane edirsə, Azərbaycan dilinə tərcümə edə bilərsiniz. Yox, daha maraqlı seçimlər istəyirsinizsə, yenidən səhifəmizdən Google Gemini deməli, süni intellekt platformasına daxil oluruq və prompt yazırıq. Yəni, açar sözlər yazırıq, istəklərimizi yazırıq. Mən əvvəlcədən burada yazmışam, vaxtımız getməsin deyə və onu sizə nümayiş etdirmək istəyirəm. Tutaq ki, mən müəllimlər üçün yay məzuniyyəti bingosu hazırlamaq istəyirəm. Həm onların istirahətini, həm peşəkar inkişafını, həm də şəxsi rifahını dəstəkləyən balanslı fəaliyyətlərdən ibarət olsun. Əyləncəli deyil, həm də müəllimin emosional rifahını, yaradıcılığını, peşəkar ilhamını və həyat balansını əks etdirəcək yay fəaliyyətləri üçün maraqlı ideyalar verir. Və mənə seçim verib. Gördüyünüz kimi, baxıram, məsələn, hər birini ayrı hissələrə ayrıbdır. Məsələn, şəxsi rifah və sağlamlıq üçün ayrıca, yaradıcılıq və əyləncə üçün ayrıca və digər, görürsünüz, maraqlı burada seçimlər var. Əgər sizin öz, yəni istəmirsiniz süni intellektdən istifadə eləmək, bu öz seçiminizdir. Özünüz istədiyiniz variantları oraya yaza bilərsiniz. Yox, əgər müəyyən qədər yazdınız və sonra artıq ağlınıza bir şey gəlmirsə, süni intellekt köməyə çatır. İndi burada görürsünüz ki, cümlələr daha uzundur və siz bunları bir-bir oxuyub, lazım olanı içindən çıxarmalısınız. Buna da vaxtınız yoxdur. İstəyirsiniz, yəni buradakı materialları oxuyub istifadə edə bilərsiniz. Yox, mənim vaxtım yoxdur. Mən görürsünüz, yenidən əslində bunu əvvəldə də yaza bilərdim. Daha düzgün istədiyim formada versin. Amma sonradan ağlıma gəldi. Yazdım ki, bütün fəaliyyətlər 2-5 söz ilə ifadə olunsun. Və görürsünüz, dərhal onları qısaltdı və mənim istifadəm üçün hər biri uyğundur. İndi mən nə edirəm? Oxuyuram, seçirəm. Məsələn, seçirəm ki, 24 saatlıq rəqəmsal detoks. Rəqəmsal detoks nədir? Bilməyənlər üçün deyim ki, yəni sosial şəbəkələrdən, ümumiyyətlə telefondan deməli istifadə etməmək deməkdir. Burada verilən təklifi silirəm, digər mən kopyaladığımı əlavə edirəm. Deməli, ora.
Qayıdıb yenisini seçirəm. Tutaq ki, birində seçirəm yaradıcılıq və əyləncə hissəsindən. Gil və rəsm terapiyası. Kopyaladım, gəldim şablonuma. Neyse bu bize bu bizi incitti biraz. Aha, geldim ve koydum bura. Yeniden bu formada diğer məsələn sakitcə gün batımını izləmək. Birini də buradan seçək, kopyalayaq və qoyaq. Yeni şey geldi. Niyeyse kopyalanmayıp yeniden edək. Neyse bu formada biraz incidir məni. Bu formada deməli biz copy paste eləməklə bütün bu hissələri istədiyimiz fəaliyyətlərlə doldururuq. İstəsək əgər bu çox genişdirsə, məsələn burada 25 punkt var, hissə var. Biz onu kiçildə də bilərik. Məsələn qrafiki balacalaşdırırıq və sonra buradakıları silirik, azaldırıq, yəni onların sayını. Fikirləşirik ki, bu bizim sinif üçün, bu mənim üçün çox olacaq. Sildim. Və yaxud istəyirəm, əgər bura, məsələn, belə bir element qoyub, mən bunu bəyənmirəm, bunu silirəm. Elementlər hissəsindən daxil oluram. Burada yenə, məsələn, belə bir yay ingilis dilində, summer yazıram. Axtarışa verirəm və mənə seçimlər təklif edir. Qrafik dizaynlar olsa daha yaxşı olar. Məsələn, bunu seçdim. Gördüyünüz kimi gətirdim bura. Yəni dizaynı mən özüm, öz zövqümə uyğun, istənilən bir formada dəyişə bilərəm. Məsələn, bunu da aşağı hissəyə daxil edirəm. Balacalaşdırıram ölçüsünü. Və yaxud bir dondurma şəkli götürək, fotosu dartıram. Deməli, siçanın sol düyməsi ilə və götürürəm bura. Bir eynək. Bunu da yenə kiçiltdim. Yəni, bu seçim bir neçəsini. İndi burada belə biraz səliqəsiz görsənə bilər. Yəni, bunun üzərində oynamaq bu artıq sizin öz seçiminizdir. Yəni, belə bir formada düzəldirəm. Eynən şagirdlər də eyni deməli, addımları tətbiq edərək bunu hazırlaya bilər. Bunu hazırladıqdan sonra mən hazır varianta keçim. Bunu hazırladıqdan sonra, məsələn, mən burada artıq şagirdlərimiz üçün hazır etmişdim. Onu nümayiş etdirim. Məsələn, burada var, dəniz kənarında istirahət edərkən ətrafdakı zibilləri topla. Hər gün 20 dəqiqə kitab oxu. Bir həşəratı və ya quşu müşahidə et. Bir yay mənzərəsi çək. Həyətdə film izlə. Və sair və ilaxır maraqlı tapşırıqlar. İndi mən hazırladığım hər iki şablonu, hər iki iş vərəqini daha doğrusu, telefon və yaxud kompüterin yaddaşına köçürüb, bunu sizə nümayiş etdirmək istəyirəm. Deməli, hazırdır artıq. Mən nə edirəm? Paylaşın hissəsinə daxil oluram və burada endirin düyməsinə sıxıram. Və burada mənə seçimlər təklif olunur. Məsələn, foto format bilir ki, birinci və ikinci ola bilər. Həmçinin PDF formatda verir. Yəni, en qədər fərqli format verir. Əsasən tövsiyə olunan birinci və ikinci, deməli, daha keyfiyyətli ikincidir. Seçdim
və endirin düyməsini sıxdım. Yüklənir. Yükləndi. Deməli, mənim kompüterima. İndi mən nə edirəm? Gördüyünüz kimi buradadır. İndi mən nə edirəm? Siz də bunları edəcəksiniz. Zəhmət olmasa diqqətlə bu hissəyə baxaq, dinləyək. Şagirdlər üçün olduğuna görə biz sizə öncədən, deməli, Padlet.com platformasında və bunları biz sizinlə paylaşacağıq linklarını. Bunu, deməli, həmin o iş vərəqini bura yükləyirəm. Bu formada çox rahat. Yükləndi və aşağıda öz adımı və soyadımı yazıram. Həmçinin də məktəbimin nömrəsini qeyd edirəm. Və təsdiqləyirəm. Gördüyünüz kimi, mənim hazırladığım iş vərəqi burada öz əksini tapdı şagirdlər üçün. Şagirdlərimiz də bunu hazırlayıb bir həftə ərzində Canvada hazırlayıb bura yükləməlidirlər. Biz onların işlərini qiymətləndirəcəyik və sonda, yəni yay tətilinin sonunda, yay məktəbinin son günlərində onlar bu fəaliyyətlərinə görə, fəallıqlarına görə sertifikat əldə edəcəklər. Həmçinin eyni Padlet müəllimlər üçün də hazırlanıbdır. Eyni qaydada müəllimlər də öz işlərini bura yükləyə bilərlər. Bir daha nümayiş etdirirəm. Müəllimlərin üçün hazırladığım mənim deməli bu iş vərəqi idi. Eyni qaydada yenidən paylaşın hissəsinə toxunuram. Endirirəm kompüterin yaddaşına. Gəlirəm Padletə. Bu link sizdə olacaq. Bir daha xatırladım. Daxil oluram. Yükləyirəm. Öz haqqımda məlumatı mütləq daxil edirəm ki, biz sizi qiymətləndirəndə yəni rahatlıqla tanıya bilək. Və təsdiq edirəm. Gördüyünüz kimi, yenə burada əks olunur. Mən düşünürəm ki, artıq lazım olan bütün məlumatları dedim. Ləma müəllimə, zəhmət olmasa, əgər unutduğum bir şey varsa, mənə xatırladardınız. Məncə bütün məqamlara toxundunuz. Çox sağ olun və maraqlı təqdimatınıza görə. Siz sağ olun. Müəllimlərin və şagirdlərimizin sualları ilə bağlı chat bölməsinə nəzər salaq, yoxsa sonradan cavablandırarıq? Chat bölməsində hələ ki sual görmürəm. Yaxşı, onda məncə lazım olan bütün məlumatlar çatdı. Biz sizə növbəti dərslərimizdə görməyə şad olarıq, uğurlar arzulayırıq. Bütün lazımi linklar sizə ötürüləcək, çatdırılacaq. Şagirdlərə müəllimlər dəstək olacaqlar, müəllimləri tərəfindən çatdırılacaq və sosial şəbəkə hesablarında həmin o linklar yerləşdiriləcək. Düşünürəm ki, çox əyləncəli, maraqlı bir
deməli, fəaliyyət növüdür və siz bunu yay boyu yerinə yetirməkdən zövq alacaqsınız və bu fəaliyyətlərin əksəriyyəti də sizi inkişaf etdirən, hər tərəfli inkişaf etdirən deməli, fəaliyyətlərdir. Müəyyən məqamlarda çətinlikiniz olsa, biz buradayıq, daima hazırıq sizə yardım etməyə, kömək etməyə. Çox sağ olun, minnətdarıq qoşulduğunuz üçün. Gələn görüşlərədək. Çox sağ olun iştirakınız üçün. Təşəkkürlər.